Abzas Media saytının direktoru Ülvə Həsənli ve baş redaktoru Sevinç Vaqif qızı barələrində seçilmiş həbs qəti imkan tədbirinin müddətinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Xətai rayon məhkəməsində hakim Rafael Sadıqovun sədrliyi ilə keçirilən prosesdə qəbul edilən qərara əsasən Ülvə Həsənli ve Sevinç Vaqif qızı barəsində həbs qəti imkan tədbirinin müddəti daha 2 ay 29 gün uzadılıb. Qeyd edək ki, ötən ilin noyabrın 21-də Abzas Medianın direktoru Ülvə Həsənli ve baş redaktoru Sevinç Vaqif qızı noyabrın 23-də isə direktor Mavini Məhəmməd Kekalov, dekabrın 1-də isə saytın əməkdaşı Nərgiz Absalamova, dekabrın 13-də jurnalist Hafiz Babalı və yanvarın 13-də saytın əməkdaşı Elnarə Qasımova barəsində qrup halında qaçaqmalçılıq ittihamı ilə həbs qəti imkan tədbiri seçilib. Onlar barəsində Cinayət Məcəlləsinin 206.3.2-ci qrup halında qaçaqmalçılıq maddəsi ilə ittiham irəli sürülüb və barələrində həbs qəti imkan qərarı verilib.